Qurban Qurbanov. Göygeyimdə isə yenicə yaranan yəni Qəbələ İdman klubunun boks bölməsini nəzərdə tuturam. Qəbələ İdman klubunun təmsilçisi Rüstəm Musayev. Mübarizəyə başladılar. 46-49 kg çəki dərəcəsində yüngül çəkidə növbəti 4-1 final qarşılaşmasıdır. Qeyd etdiyim kimi, bu dəfəki Azərbaycan çempionatında da yeni klublar, yeni boks bölmələri açılan klublar fəaliyyət göstərir və bunlardan da biri Qəbələ İdman klubudur. Və Qəbələ İdman klubunun da yetirmələrindən biri bugün ilk olaraq 49 kg çəki dərəcəsində 4-1 final mərhələsinin görüşündə mübarizə aparır. Bu Göygeyimdə mübarizə aparan Rüstəm Musayevdir. Bu Neftçi İdman Sağlamlığı Mərkəzinin üzvünə qarşı yarışır Qurban Qurbanova. Qurban Qurbanov qırmızı geyimdə. Rəngin qırmızı küncündə yarışan idmançıdır. Ümumiyyətlə, təbii ki, ölkənin əsas idman klubları və cəmiyyətləri, onların arasında xüsusilə biz Neftçi İdman Sağlamlığı Mərkəzi Rabitə bu klubları qeyd etməliyik. Məhz 4-1 finalda ən çox təmsil olunan ən çox boks ilə təmsil olunan Rabitə klubudur. Rabitə klubu biz bilirik ki, boks üzrə ixtisaslaşmış klubdur. Və bu klubun da kifayət qədər boksçusu bugün 4-1 final mərhələsində mübarizə aparacaq. Elə biz artıq növbəti görüşdə bu klubun nümayəndələrindən biri Münasib Məmmədovun çıxışını izləyəcək 49 kg-da. Yəni 49 kg-da. Ola ki, hər çəki dərəcəsində Rabitə İdman klubunun nümayəndəsi var, nümayəndələri var hətta. Yəni, sonda mümkündür ki, məhz bu klubun tutmançıları komanda hesabında Neftçi İdman Sağlamlığı Mərkəzi ilə birlikdə daha yaxşı nəticə göstərsinlər. Xəbərdarlıq olundu və xalı silindi Qurban Qurbanovun hazırda artıq. Çünki ikinci xəbərdarlıq, hətta üçüncü xəbərdarlıq edilirdi. Qaydalar çərçivəsində vuruşmadığına görə, döyüşmədiyinə görə, bu baxımdan da artıq hakim hesabından bir xalı sildi və bu görüşdə hələ ki minimal bir üstünlük var. Rüstəm Musayev Qəbələ İdman klubundan olan idmançı öndədir. 6-5 hesabı ilə ilk raundda Rüstəm Musayevin üstünlüyü müşahidə olunur. Hələ ki, məşqçiləri, idmançıları növbəti ikinci raundda hazırlamağa çalışırlar. Beş kənar hakim. İlk kənarından boksçuların çıxışına qiymət verir və onların təbii ki qiymətləri ümumiləşdirilirsə sonda belə bir nəticəyə gəlinir. Hesab tabloda əks olunur və boksun yeni qaydalarına görə artıq hesab ancaq bilirsiniz ki, round başa çatandan sonra göstərilir. Bu, ilk növbədə boksçuların hesabdan xəbəri olmamaları üçün və təbii ki, boksçular düzdür, bunu görmürlər. Ancaq məşqçilər vasitəsilə, azarkeşlərin reaksiyasından, sözlərindən onlar bunu eşidirlər və bunun baş verməməsi üçün tabloda hesab yalnız round başa çatandan sonra göstərilir. Belə də boksçular da hesabdan xəbər olmayacaq təbii ki və onlar daha aktiv, sona qədər daha aktiv mübarizə aparacaqlar. Məhz Dünya Boks Federasiyası, Beynəlxalq Boks Federasiyası buna görə AIBA
səbəbdən qaydalarda müəyyən dəyişiklik edib və bu da mənə gəlir ki, ən əsas aparıcı dəyişikliklərdən biridir. AYBA nümayəndələri, AYBA rəhbərliyi elə hesab edir ki, bu dəyişiklik olarsa idmançılardan hər hansı biri hesabda irəli olduğundan istifadə etməyəcək, aktiv mübarizədən çəkinməyəcək və sona qədər döyüşəcək. Çünki belə halda onların heç biri hesabdan xəbəri olmur və hər hansı boksçu irəlidə, xal hesablı irəlidə olub-olmadığından xəbəri olmur. Buna görə də onlar məcburdurlar ki, sonuncu raundda da aktiv olsunlar. Çünki hər an hesab məhz rəqibin lehinə və yaxud da lehinə dəyişə bilər. Ümumiyyətlə, biz yarışların reqlamentinə nəzər salsaq, 216 iştirakçı var Azərbaycan çempionatında və ilk gündən bəri ən çox görüş məhz ikinci gün olub. Yarışların ikinci günü 55 görüş keçirilib. Üçüncü günü 48, yarışların bugün dördüncü günüdür və bugün 40 görüş olacaq. Sabah yarın finallarda artıq məlumdur ki, 10 çəkə dərəcəsi üzrə 20 görüş edir. Final görüşləri yanvarın 12-sində olacaq. 10 çəkə dərəcəsi üzrə Azərbaycan çempionlarının adları məlum olmalıdır. İkinci raunda ləki başa çatmayıb, lakin kifayət qədər bu raundda fasilələr edildi. Boksçuların hərəkətlərinə görə təbii ki və çox maraqlıdır ki, hazırda hesab bərabərdir. Bəli, bu görüşün üçüncü raundda da maraqlı keçəcəyini göstərir. Üçüncü raundda biz daha bəlkə də barışmaz bir mübarizənin şahidi olacaq. Tabloya indi fikir verirəm, məşqçilərin verdiyi xallar bir-birindən təbii ki, az da olsa fərqlənir, ancaq həm ilk raundun hesabı, həm bu raundun hesabı cəmləndikdə təbii ki, hesab bərabər olur. Yəni, bu raundda ilk raunddan fərqli olaraq Neftçi İdman Sağlamlıq Mərkəzinin üzvü Qurban Qurbanov minimal bir fərqlə, 8-7 hesabı ilə rəqibindən daha üstün oldu, ümumi hesab isə 13-13-dür. Vəziyyətində boksçular uzun müddət qalandan sonra belə bir vəziyyət qeydə alındı. Qurban Qurbanov yerə yıxıldı. Bu sanki artıq Güləş fəndinə daha çox bənziyirdi. Hakim görüşü saxlayır və yenidən idmançıların gün mərkəzində mübarizə aparmalı olduqlarını bildirir. Artıq hər iki idmançı çox tələsərək daha sürətli, daha çevik döyüşməyə can atırlar. Ardıcı zərbələr izləyirik. Həm bu, həm də digər idmançının aktiv güclü zərbələr indirdiyinin şahidi oluruq. Və indi, bəli, xal silindi yenə. Rüstəm Musayevin aktivindən xal silindi. Artıq ikinci də verilən xəbərdarlıq olur Rüstəm Musayev. Dərhal rəqibin üzərinə doğru atıldı və ona iki zərbə vurdu. Bu zərbələrdən biri çox hissər rast olmuşdu. Musayev rəqibin indi iki üzrə doğru sıçdırıb və bu vəziyyətdən istifadə edə bilər. Yenə 2-3 zərbə.
daha çox dəyil olan rəqibi deyən zərbələri nəzərdə tuturam. Bəzi azarkeşlər də, yəni müxtəlif idmançılara azarkeşlik edən insanlar, yaxınları hakimlərin qərarlarına görə müəyyən etirazlarını bildirirlər. Bir qədər əvvəl Rüstəm Musayevin aktivindən bir xalan silinməsinə görə də etirazlar var idi. Və artıq idmançıların belə hərəkətləri şübhəsiz ki, onların mübarizəsinə xələl gətirən bir amildir. Yəni, Rüstəm Musayev dərhal yaratıldı. İkinci, üçüncü cəhdə dəqiq. Zərbələr vurmağa imkan tapdı Rüstəm Musayev. Yenə qoltuqçular yerə yıxıldılar. Ring hakimi. Hakimlər kollegiyasının üzvləri ilə rəhbərliyi ilə məsləhətləşdi. Yenidən xəbərdarlıq vermək istəyirdi ring hakimi. Ancaq hakimlər kollegiyası belə düşünmürdülər. Üçüncü raundun artıq sonlarıdır. Çox maraqlı keçən günün maraqlı görüşlərindən biridir. İki görüşlə müqayisədə biz burada bu qoçuların bərabər səviyyəli mübarizəsi ilə qarşılaşırıq. Artıq yenə hakimin xəbərdarlığı halın silinməsi halı baş verir. Qurbanov ekranlarınızdadır. Və görüş yekunlaşır. Təbii ki, biz elə hesabın necə olacağını bilmirik, ancaq İhtimalla bəlkə də bu görüşdə Qurban Qurbanov qalib gələcək. Ancaq gəlin tələsməyək və hakimlərin qərarlarını gözləyək. ...22-21 hesabı ilə qalib gələn Qurban Qurbanov yarım final mərhələsində vəsiqə qazanır. Hətta indi tabloda qeyd olunub ki, sonda Qəbələ İdman Klubunun boksçusu hətta diskalifikasiya olunub, onun tez-tez qaydanı pozduğuna görə bu mənada ümumilikdə hesab qeydə alındı və Qurban Qurbanovun qələbəsi reallaşır bu görüşdə.